Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İrəvanda zəlzələ oldu. İrəvanda 3.6 bal gücündə zəlzələ baş verib. Milli AS xəbər verir ki, zəlzələ İrəvandan 17 km aralıda, Qarni kəndindən 5 km aralıda baş verib. İlkin məlumatlara görə zəlzələnin maqnitudası 3.6, mənbəyi 8 km dərinlikdə olub.